ATV'nin Türkiye bürosu öz işine devam ettirir. Bugün Ankara'da 13. Səfirlər konferansı keçirilir. Artıq konferansa start verildi. Konferansı açıq çıxış nitqi ilə, açılış nitqi ilə Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu açıq elan etdi və bunun ardınca isə Türkiyənin diplomatik uğurlarından danışdı. İlk öncə Çavuşoğlu bildirdi ki, bundan bir il öncə məhz bu konferans online olaraq davam etmişdi pandemiya səbəbilə, lakin xoşbəxtdik ki, bugün pandemiya nisbətən səngib və biz bu konferansı canlı şəkildə həyata keçirə bilirik, deyə bildirdi. Bundan sonra isə qeyd elədim kimi Türkiyənin diplomatik səfərlərini əldə etdiyi uğurları bir-bir sadaladı. Onlar içərisində əlbəttə ki, bu il ərzində baş tutan əsas Antalya Diplomatiya Forumundan misal gətirdi. Bundan əlavə Türkiyənin NATO-dakı şərtlərinin qəbul olunmasından danışdı və əlbəttə ki, dünyanın hazırda nəzər nöqtəsinə çevrilən Rusiya-Ukrayna münasibətlərindən də danışdı. Çavuşoğlu bildirdi ki, Türkiyə bu iki tərəfi bir araya gətirmək üçün əlindən gələn etdi və Türkiyədə bir neçə dəfə tərəflər bir araya gəldilər. Ümumilikdə Türkiyənin yürütdüyü siyasəti, diplomatiyanı izah edən Çavuşoğlu qeyd elədi ki, hazırda Avropanın da Türkiyəyə ehtiyacı var bu gərgin məqamda. Çünki həm qaçqınlar sarıdan, həm də enerji sarıdan böhran yaşayan Avropa ortaq Türkiyə ilə ortaq bir məxrəcə gəlməlidir. Ancaq çıxış yolu bundadır, deyə vurguladı və dünyanın dörd tərəfindən gələn diplomatların qarşısında Çavuşoğlu daha bir önəmli mesajı da verdi. Türkiyənin Xarici İşlər Naziri bildirdi ki, Ermənistan artıq təxribatlara son verməlidir. Əgər təxribatlara son verməzsə, qarşısında Türkiyənin hər zamanki kimi uğurlu siyasətini görəcək. Azərbaycanın Qarabağda əldə etdiyi zəfər regionda sülhün yaranmasına təkan verir, deyə bildirdi Çavuşoğlu və onun bu fikirləri də zalda alqışlarla müşahidə olundu. Və əlavə etdi ki, Azərbaycan, Ermənistan, Türkiyə münasibətlərinin normallaşması üçün proses davam edir. Bizim sürdüyümüz təkliflər olduqca cəlb edicidir. Regionda sülhün yaradılması üçün ona görə də Ermənistan bu şərtlərlə razılaşmalıdır. Digər tərəfdən Azərbaycana dair bir neçə cümlələr qurdu Çavuşoğlu, bildirdi ki, İyun ayında Türkiyə Xarici İşlər Nazirliyi səviyyəsində üçlü görüş keçirildi. Qazaxıstan, Azərbaycan və Türkiyə Xarici İşlər Nazirləri görüşdü Bakıda və o görüşün də məhsuldar olduğunu bildirdi. Bundan əlavə Daşkənd görüşündən danışdı. Orada əldə olunan razılaşmadan, ölkələr arasında dövriyyənin yüksəldilməsindən danışdı. Beləcə bugünkü forum, bugünkü konferans olduqca bol xəbərlərlə müşahidə olundu. Qeyd edim ki, konferans Ankara ilə yanaşı Türkiyənin Kayseri və Neft şəhərlərində də davam edəcək. Cümə günü bu şəhərlərə ezam olunacaqlar konferans iştirakçıları. Və bugünkü zirvə çıxışında, açılışında bildirdiyim kimi Çavuşoğlu nitqi ilə çıxış etdi və o çıxışdan əsas xəbər başlıqlarını sizin nəzərinizə çatdırmağa çalışdım. Əlavə edim ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov da buradadır və bugün Türkiyə vaxtı ilə saat 17:30 radələrində onun da çıxışı gözlənilir. Hər zamanki kimi xəbər olan tələbatınızı çalışın, reallı ödəyin.